bu günləri əsil yeni il ab havalı bir veriliş təqdim edəcəyik. Evdəkilərə salam. İlk dəfə xalq artisti Röya Ayxanın qonağı olacaq. Düz 8 ildir Aytəkini gözləyirəm. Səhnəmizin sönməyən ulduzu bayram ərəfəsində bütün dostlarını başına toplayacaq. Xalq artistinin oğlu Hüseyin ilk dəfə olaraq anası haqqında bizə danışacaq. O əsir, mən bütün əsmə etiraflar. Mən öləndə xahiş edirəm, çox gözəl musiqilər səslənsin. Zarafatlar. Artımda daim yaşayır, ora pul aparmalıyıq. Deyirdi ki, benzin pulumu ver ki, aparım. Evdəkilərə salamın musiqi dolu bayram buraxılışı. Şənbə günü. Tut əlimdən mənə sənsiz yaşamaq. 18-15-də. Bu Xəzərdir. Xəzərdir.